Salam. Real intervyu efirindəyəm. Azərbaycan kinosu 2020-ci ildə çətin və eyni zamanda yeni sınaqlarla üzləşdi. Bu sınaqlardan təbii ki, ən başlıcısı pandemiya şəraitinin mövcudluğu idi. Yəni ümumilikdə dünyada pandemiya şəraitinin mövcudluğuna görə kinonun istiqamətləri, kinonun qəbul edilmə formatları dəyişdi. Amma buna baxmayaraq kino künü olaraq qaldı. Və 2020-ci il yeni bir sınaq ili kimi bütün e, dünyanın bütün sahələrində, o cümlədən kinematoqrafta da ən yadda qalan illərdən biri oldu. Azərbaycan kinosunda nələr baş verdi? İslahatların elanı verilmişdi, konsepsiyalar barədə müxtelif fikirlər gəzirdi. Bəs həmin ə, hadisələrin yekunu necədir və ümumiyyətlə bu gün biz hansı ə, vəziyyəti müşahidə edirik? Bütün bu suallara cavab tapmaq üçün studiyamıza Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi Kinematoqrafiya şöbəsinin müdiri Rüfət Həsənovu dəvət etmişik. Rüfət müəllim hər vaxtınız xeyir. Salam edirik. Rüfət müəllim, yadsanızsa, biz avqust, avqust ayının 2-də Milli Kino günündə sizinlə söhbətləşəndə Bəli. bu studiyada, sezonda debut studiyasına rəhbərlik edirdik və orada da kifayət qədər çoxlu işlər görülmüşdü artıq. Eee, debut sahəsində gənclərin e, marağının artması, stimullaşması və artıq siz e, daha bir az böyük rankda sizinlə biz danışırıq. Rüfət müəllim, 2020-ci il Azərbaycan kinosu üçün nə ilə yadda qaldı? Mən bəzi məqamları dedim, amma artıq o təfərruat sizdən. Bəli. Ə, ümumiyyətlə ə, siz tamamilə haqlısınız. 2020-ci il ə, çox ə, mürəkkəb bir il oldu, ə, nəinki Azərbaycan üçün, dünya üçün, amma mənə elə gəlir ki, Azərbaycan üçün ümumiyyətlə ə, çox uğurlu bir il idi. İndi ə, bəlli səbəblərə görə, yəni ki, fantastik, çox möhtəşəm bir il idi Azərbaycan üçün. Əhm, OK, qovda Azərbaycan kinosuna. Təbii ki, sınaqlarımız çoxdur, elə çox da olacaq. Amma ümumiyyətlə mənə elə gəlir ki, mən hesab edirəm ki, Azərbaycan kinosu üçün uğurlu bir il oldu. Niyə görə? Aha. Bizim bir sıra filmlərimiz. İndi mən Azərbaycan kinosu deyəndə mən sırf dövlət sifarişi ilə çəkilən filmləri nəzərdə tutmuram. Yəni ki həm də ki, həm də bir rəissor kimi mən buna yanaşıram ki, ə, biz qlobal baxaq məsələyə. Ə, Hilal Baydarovun ə, tam metrajlı filmi ə, ilk dəfə Azərbaycan tarixində Venesiya kimi nüfuzlu məhəmm bir festivalın əsas proqramına daxil oldu. Teymur Hacıyevin ə, qısa metrajlı filmi tənqidçilər həftəsində iştirak elədi. Ə, bir sıra bizim gənc perspektivli rejissorlarımız Palm Springdən tutmuş, ə deməli Sarajevo film festivalına kimi. Ə, o cürdə sizin bu, filminiz. Ə, bəli, ə, əslində bunun əhəmiyyəti yoxdur ki, kimin filmi ə, hara düşüb və yaxud harda ödül alıb. Əslində biz ə, yəni ki, ə, belə deyimdə, bizim əsas məqsədimiz odur ki, Azərbaycan kinosunun və Bella Vista Azərbaycanın adına ucaldaq. Hı hı. Bu bu cəhətdən mənə elə gəlir ki, çox uğurlu bir il idi və bunu bir neçə hətta xarici media nümayəndələri vurğulamışdı. Xüsusən ki, Azərbaycan kinosunda da intibah dövrü deməli başlayıb. Və təbii ki, bu çox belə qürrə veriləcək bir, bir bir haldır. <coughs> yəni ki, bu il Hollywood Reporterdan tutmuş Variety kimi, eee, deməli, ə, nüfuzlu eee jurnallarda ə, Azərbaycan rejissorlarının müsahibələri çıxıb ə, və ümumiyyətlə necə ki, eee, bir neçə il bundan əvvəl eee tutar ki, eee, Rumun yeni dalğası və yaxud Yunan, yeni yeni dalğası. Məndə məzdim ki, bu yeni dalğa tam formalaşıb. Amma onun da vurğulamağım ki, qeyd etməliyəm ki, artıq belə deyim, dünya kino establishment-ında, ictimaiyyətində ə, artıq belə bir tendensiyaya fikir verirlər ki, Azərbaycandan artıq 2 2 ildən artıq mən deyərdim. Yəni keçən il Elmar Amanovun filmi Rotterdamda qalib Həli, gəldi, Fipresip ödülünə aldı, mükafatını aldı. Yəni ki <coughs> bu sırf fərdi rejissorların hansısısa uğurları deyil mənə elə gəlir artıq. Bu elə deyim, hansı bir dalğaya çevrilir. Aha. <coughs> bu bir tərəfi. Digər tərəfi odur ki ə çox uğurlu ə, layihələrimiz ə, baş verdi və hələ də baş verir. Ə, məsələn, biz fəxrlə bunu qeyd etmək istəyirəm ki, ilk dəfədir ki, səhv eləmirəmsə 1983-cü ildən bəri Azərbaycan Filmkinostudiyasına çox böyük bir miqdarda çox eee tələbimdə ciddi avadanlıq alınıb. Artıq alınıb. Artıq alınıb. Aha. Ə avadanlıq bizə imkan verəcək ki, biz eyni zamanda 2 film paralel çəkək. Yəni 2 filmin istehsalı tam həyata keçirilə bilər. Bəli. Tam həyata keçirilə bilər. Ə bu bizim üçün çox böyük bir uğurdur. Çünki <coughs> sözün açığı kinostudiyanın öz avadanlığı təbii ki, olmalıydı. Yəni ki, zaten Adona görəkinə studiyadır ki, kino istehsalı eləyirik. Və biz çox müasir, avadanlıq, ə, deməli, əldə etdik, ə, sifariş elədik, deməli, onu ə, çox nüfuzlu bir Alman şirkətindən, aridən ə, və digər şirkətlərdən də, amma ə, belə deyim, ən ə, ən müasir ə, kameralar, lenslər, yəni ki, obyektivlər əm işıq avadanlığı və s. və illə xır. Və sözün açığı bizim biz planlaşdırırıq ki, bundan da ə, yəni ki, artıq avadanlıq ə, gələcəkdə ə, deməli əldə edək, ə, sifariş edək. Çünki ə, belə deyim də, ə, bizim vizyonumuz odur ki, əsas üç boşluq halhazırdır. Yəni təbii ki, həm bunu vurğuluyurdu ə mən özüm dəfələrlə ə, bunu deyirdim müsahibələrdə və ə, fikir mübadiləsi zamanı ki ə, Azərbaycan kinosunda <coughs> mütləq islahatlar baş verməlidir. Ə, biz də bunu müzakirə etmişdik sizinlə. Bəli, hə biz bunu hə eləmişdik bə? və mən istəyirəm burada bir keçid eləyək də oradan buyurun. da siz düzgün vurğuladınız. Doğrudan da bax bu baş verən hadisələri özdə biz qısa olaraq siz dediniz. Çünki əslində həm propaganda baxımından, həm ümumiyyətlə bax o təlimlər ki, keçirilirdi mənim yadımda da deyir studiyasının keçirilən təlimlər bəli. bu hamısı əslində çox böyük rol oynadı ilin belə deyək tam olaraq ilə baxanda. Siz qeyd eləyirsiniz islahatlar. İslahatlar əslində keçən ildən keçirilməli idi və elanlar da verilmişdi. Hətta yeni kino konsepsiyasının hazırlanması barədə prezidentin 1 mart 2019-cu il tarixli sərəncamı var. Bəli. Sərəncamı var. Və o müddətdən bir az vaxt keçib şübhəsiz, yəqin ki, o layihə təkmilləşib. Bu gün Azərbaycan kinosunda problem nədir? İslahatlar nəyə görə keçirilməli? Baxın, birinci olaraq da ki, 21-ci əsra uyğunlaşmaq ə, məqsədi. Bakıalın bundan danışaq. 21-ci bir, bir, əsrdə Azərbaycan kinosunun idarəçilik forması yolunaşırmır. Biz hal-hazırda həmin bu konsepsiyanın ə, demək olar ki ə, ə, bitirmək üzrəyik Aha. tamamilə. Çünki siz tamamilə doğru vurğuladınız ki, təkmilləşdirməli idi, fikir mübadiləsi aparmalı idi. Həm məsəl üçün bizim ittifaqlarımız var. Ə, gildiyalarımız var. <coughs> Ümumiyyətlə kino iqtisaimatı, ə deməli bu fikir mübadiləsi zamanı öz ə, rəylərini söyləməlidir çünki bu ə, hamımızın ə, xeyrinə ə, olmalıdır. Yəni ki bu yeni ə, sistem. Ə, o keçə görə sizin sualınıza ə, ə, əsas 3 problemi ə, biz elə görürük. 1 infrastruktur. Ə, 21-ci əsrə uyğun yeni müasir infrastruktur. Aha. Və dediyim kimi biz artıq ilk addımı atmışıq və başlamışıq. Yəni ki, texnika, avadanlıq, deməli, yeni müasir cihazlar və s. Və bundan əlavə, təbii ki, bunun maddi-texniki bazası var. Yəni ki, Azərbaycan film kimi bir Brend bir studiya 21-ci əsrdə ə, tamamilə, yəni ki, 21-ci əsra uyğun bir studiya ol olmalıdır və ə, infrastruktur problemləri ə, həll olunmalıdır. Bu bir 2 insan kapitalı. Yəni ki, məs bu intrakt bütün nəzərində kəşəm intrakt zonunu qeyd etdiniz. Onun əsas səbəbi və məqsədi nə idi? Məqsədi odur ki, yeni kadrlar yetişməlidir. Və kino siz də yəni ki, mən də sizi təbii ki, bir həmkar sayıram. Özünüz yaxşı bilirsiniz ki, kinoda bu kino bir sənayədir. Kino fabrika kimi bir bir sənayədir. Yəni ki, burada tək rejissor və yaxud operatordan söhbət getmir. Burada ə eşəqçulars səs post production production yəni ki ə, development bu bir neçə mərhələdən ibarət bir bir deməli ə, belə ə, prosesdir və ə, kino çəkilişi zamanı ə, yəni ki bəlkə də yüzlərlə adam işləyir biz plaşatkona deyir. Yəni çəkliş me meydançasında me meydan və sonra da ə, deməli post production zamanı bunun ə, deməli səs rejissorları var, ə, rəng korreksiyası var, qrafika var və s. və elə xırdır. Yəni ki bu artıq detallardır, bəlkə ə, o qədər də maraqlı deyil bu qədər yəni ki detallar, amma yəni ki ümumiyyətlə kollektiv sənətdir. Kollektiv sənətdir və bu kollektiv sənət üçün ə, kadr lar yəni ki ə, mütləq şəkildə yetişməlidir. Ona görə ə, insan kapitalı nəyə bağlıdır? Təbii ki təhsilə bağlıdır. Master klasslar və ə, yəni ki ə, bu cür addımlar atılmalıdır. Bu ikinci insan kapitalı, infrastruktur və təbii ki qanunvericilik. Çünki qanunvericilikdə də müəyyən boşluqlar var Bəli. və onları ə, aradan qaldırmaq lazımdır ə, mütləq şəkildə və Məs buna görə konsepsiya, ə, yeni qanun layihəsi, kino kino haqqında digər qanunlar var, hansı ki ə, ə, mən elə gəlir ki, təkmilləşdirməlidir ki, ə, Azərbaycan kinosu 21-ci əsrə, yəni ki, ə, nəhayət böyük addım atsın. Fətnə müəllim, gələn il dövlət büdcəsində kinoya maliyyə vəsaitinin ənənəvi olaraq ayrılması nəzərdə tutulub. Dünen də bu məsələ müzakirə olunub Mədəniyyət Komissiyasında Milli Məclisin ə, 6 milyondan çox olmalıdır səyf etmiriksə. Yəni hələ bu layihədir. Bəli. İndi gələn il ə, bu layihələrin dövlət tərəfindən maliyyələşdirilməsi necə həyata keçirilə bilər? Yəni sırf siz dediyiniz islahatların nəzər nöqtəsindən ki, ə, pitching deyilən bir anlayış var. Bəli. Yəni pitching Azərbaycanda tətbiq olunacaq mı axır ki? Mütləq şəkildə. Necə? Aha. Yasa ə sözü kimsə gəldi, layihə verdi və bu bəyənildi. Yəni burada pitching məncə seçim olmalıdır əhəldə. Belə deyim, ümumətlə mənə lazı hesab eləyirəm ki, necə ki ə, iqtisadiyyat ümumətlə liberallaşmalıdır. Kino sənayəsi də liberallaşmalı, ə, liberallaşmalıdır. Ə, nəyi nəzərdə tuturam? Ə, sizin bəlkə də yaddınızdadır, bir təxminən 10 il əvvəl bu meydan bu ekran adlı bir layihə var idi, çox gözəl təşəbbüs idi və həmin bu ə, deməli müsabiqə imkan verirdi ki, özəl sektor ə, fəal iştirak eləsin, deməli bu sənayədə, ə, bu proseslərdə. Ə, biz ə, çox istərdik ki, həmin ə, konsepsiya, təbii ki, daha tə təkmilləşdirilmiş qayıtsın və siz qeyd etdiyiniz ə, pitching həmin bu prosesin çox mühüm bir ə, hissəsi olacaq. Yəni ki, biz ə, sözün açığı planlaşdırırıq. müsabiqə elan edəy. Tə, təbii ki, müsabiqə böyük qaydır Qarabağ mövzusunda, Qarabağ mövzusunda ola, o, olacaq və ə, ə, geniş bir spektrə əhatə edəcək. Çünki zətm böyük ə, böyük qaydır bu ə, bizim bu qaydışımız bu ə, konseptual bir məsələdir. Yəni ki, ideoloji bir bir məsələdir. Və həmin müsabiqədə özəl sektorun iştiraki, pitching, bələdiyyədə hazırda biz yekunlaşdırmaq üzrəyi bu deməli layihəni, layihənin daha doğrusu Bəli, yəni ki bu müsabiqənin layihəsini və ə, yaxın zamanlarda ə, təqdim olunacaq geniş ictimaiyyətə. Bu layihə ə, böyük qayğıdış layihəsi ə, əslində nəyə ahatə edəcək? Ssenariləri, yəni konkret müəlliflər iştirak edəcək, film şirkətlər. Layihə şəkimi. Layihə şəklində. Necə layihə ki, yenə də deyirəm, yəni ki biz burada velosiped kəşf etməri, bu sistem, ə, yəni ki bir sıra Ə, sənayələrdə və ölkələrdə yəni ki ə, artıq mövcuddur. Avropada, Gürcüstanda, hətta Rusiyada, ə, Rusiyada Fond Kino məsəl üçün var. Fr Fransadakı şey NC adlı. Bəli, layihəni yəni ki layihə təqdim olunur. Layihənin yəni ki belə deyim də ə, vahid sənədləri var. Logline-ı, sinopsisi, treatment-i, ssenarinin özüdür. Ə, deməli, düzgün ə, Deməli, ə, limit xərcləri forması, yəni ki, büdcə formaları, ə, bir sıra ə, deməli bu cür məlumatlar, ondan sonra vəsənədlər və ondan sonra təbii ki, pitching ə, və biz sözün açığı bu Interact layihəsi çərçivəsində bizim pitchingə ayırdığımız <coughs> ə, xeyli masterclasslar mövcuddur. Onları hələ də deməli Djibouti Djibouti studiyasının səhifəsində internet səhifəsində tapıb baxmaq olar ki, Hı. ümumiyyətlə pitching nədir və biz sözün açığı ona görə deyirəm bu yeni yeni prosesdir deyə. Bu yeni məntiqdir ümumiyyətlə Azərbaycan üçün. O hazırlaşmaq üçün təbii ki, yəni ki, ciddi şəkildə hazırlaşmaq üçün vax lazımdır bütün bu detalları ə, yəni ki fikirləşmək lazımdır və ona görə bu layihə hazır olan kimi ə, bütün bu ə, prosesi pitchingin özünü yəni ki biz ə, geniş ictimaiyyətə təqdim edəcəyik və bütün məlumatları ötürəcəyik. Ə Rüfət müəllim, pitching ə, üzrə bir komissiya yəqin ki, formalaşacaq. Bax, bu komissiya necə formalaşacaq? İctimai təşkilatlardan yoxsa fərdi ə, kino xadimləri? Yəni bu ə, hansı bir formatda olacaq? Bu pitching-də iştirak edəcək insanlar, yəni seçən insanlar. Ə belə deyim, mən indi bütün necə deyirlər, kartları açmaq. Albetda, amma ümumi olaraq, amma dünya təcrübəsindən ama, çıxış. Amma ümumi olaraq mənə elə gəlir ki, sənayini formalaşdırmaq üçün bu sənayədə indi ingiliscə də buna stakeholderlər deyirlər də, yəni ki, stakeholderlər mütləq iştirak etməlidir. Həm ə, özəl şirkətlər, həm televiziyalar, həm dövlət studiyaları, ə, həm distribyutorlar təbii ki. Ə, çünki belə deyim də, bizim həm də yaralı yerimiz ə, və yəni ki, bir ə, bir neçə problemlərimiz var, amma yaralı yerimiz yayımdır mənəlikər xüsusən indi bu dövrdə, pandemiya dövründə indi ə, müvəqqəti olaraq təbii ki, bizdə kino teatrlar fəaliyyət göstərmir, ə, təəssüf ki və ümumiyyətlə indi siz özünüz fikir verirsiniz ki, ə, bu müasir ə, zamanda onlayn platformalar Netflix-dən tutmuş Amazon Prime kimi plus bəli, bəli, bəli və hətta albetdə, əl albetdə və bu mexanizmləri ə fikirləşib yenə yəni, yəni ki qurmaq lazımdır ki biz də bu prosesin bir hissəsi olaq. Çünki yəni ki biz ə, müasir Azərbaycanın vətəndaşlarıyıq. Yəni ki biz ə, müasir düşünməliyik və ə, düzgün şəkildə sənayeni qurmalıyıq. Ə, çünki belə deyim ki biz artıq neçə dəqiqədir, 10 dəqiqədir bütün bu problemləri müzakirə edirik, amma bir sözlə bu problemi biz yəni ki mən şəxsən formalaşdırmaq yəni ki cəhd formalaşdırığa cəhd etsəm mən deyərdim ki əsas problem plan iqtisadiyatından bazar iqtisadiyatına nəhayət ki kino sə sənayəsi bir keçid dövrü yaşamalıdır və keçməlidir. Və bu islahatların ilkin anonslarını eşidəndə bax indi düzgün qeyd elədiniz ki planlı iqtisadiyyatından e, bazar iqtisadiyyətinə keçid dövrünü ki, biz indi yaşamağa başlayacağıq. Çünki biz son 30 ilə yaxın bir müddətdə kino plan iqtisadiyyatıyla idarə olunub. Təbii ki, özəl şirkətləri biz bura nəzərə çəkmirik, nəzərdə tutmuruq. Aydın məsələdir ki, bax o qeyd etdiyiniz müəlliflər çoxsu özəl müstəqil kino nümayəndələridir. Amma dövlət səviyyəsində, dövlət dəstəyi səviyyəsində biz hələ ki plan iqtisadiyyatında qalmışdıq. Və nəzərə alaq ki, kinematograf haqqında qanun da 98-ci ildə qəbul olunub Bəli, və e, normativ e, aktlar da, məsəl üçün e, qərarlar e, haqqında e, belə deyim bir sıra bir sıra qanunlar, e, belə deyim kinoya aid olan e, deməli qanun və normativ aktlar e, yəni ki e, təkmilləşdirilməlidir. Fətimə təşəkkür edirik studiyamıza gəldiyinizə çox görə olun, və ilin sonunda həm hesabat xarakterli, həm də ilkin anonsları təqdim etdiyinizə görə ki, nomuzla bağlı. Təşəkkür planlarımız çoxdur, planlarımız ə, böyükdür. Başlamışıq inşallah. Yəni ki, növbəti ildə daha da çox ə, uğur, ə, yəni ki, ə, qazanmağa çalışacağıq. Təşəkkür edirik bir daha. Çox sağ olun. Qeyd edək ki, studiyamızın qonağı Azərbaycan Respublikası Mədəniyyət Nazirliyinin kinematoqrafiya şöbəsinin müdiri Rüfət Həsanov idi. Salamat qalın.